Talih qardaş, xoş gəlmişik sizə. Talih, kırış azadı yerindədir, ikinci mərtəbənin bir otağın yandır deyəsəm şərəfsizdə. Mənzəriyə baxayım, bəh, bəh, bəh. Qardaş, evinizin qiyməti qalxdı. Evinizin başına dolanın ama deyir ki başına dolanım. Qapını biraz bərk çırptım, bağışda. Çox pul etdi. Thank you.
bir dənə içində. İçində çəkim, talih qaqamızın işi yarımcı qalmaz. Bu qaq bağlıdır. Tali, inşallah qayıdırıq, mangalı qoyuruq bura, Allahın verdikləri nimətlərdən nuş edirik. Hər şey yerində imiş, Tali. Çıxanda söküblər. Bax, elektrik şunurlarını da söküblər. Qaraçı millət. Bunlar da kimin evləridirsə, sənin videonda qoy düşsün, bəlkə baxarlar.